Salam, kanalımıza hoş gelmişsiniz. Abdülütler için maraqlı olacak hüquqların sahəsinə ait iki məsələnin həlline bakalım. Demek, misalda deyir ki, ABCD paralelogramdır. Ve YS parçasının uzunluğu DY parçası uzunluğundan iki dəfə böyükdür. Ve paralelogramın sahəsi de ABCD paralelogramın sahəsində 96 verib görürsünüz. Misal bizə üçtürükləmiş hissənin FYB üçbucağının sahəsini soruşur. Əvvəlcə bəzi qaydaları yadınıza salaq bu misalı həll eləmək üçün. Təbii ki, biraz uzun yolla da eləyə bilərik, amma bəzi xırda qaydaları yadınıza salsaq, məsələn, daha qısa yolla həll eləyə bilərik. Yadınıza salaq ki, birincisi paralelogramın bir tərəfinə bitişik iki təpəsindən çıxan ixtiyari parçalar qarşı tərəfin üzərində bir nöqtədə görüşürlərsə, bu zaman alınan 3 tane üçbucağın sahəsindən soldakı üçbucağın sahəsi ilə sağdakı üçbucağın sahələri cəmi ortadakı üçbucağın sahəsinə bərabərdir. Yəni AYB üçbucağın sahəsinə bərabərdir. Bunun da ispatı çox rahatdır. Hündürlüklərinə görə bunu çox rahatlıqla ispat etmək olar. İkinci bir qayda var ki, bundan çıxan nəticədəsində ki, bu ortadakı üçbucağın sahəsi, AYB üçbucağın sahəsi paralelogramın sahəsinin yarısına bərabərdir. Gəlin biz ikinci qaydanı misala tətbiq edelim. Gördüyünüz kimi AYB üçbucağın sahəsini biz tapa bilərik. Niyə? Çünki ABCD paralelogramın sahəsi bizə 96 vermiş. O zaman üçbucaq AYB bərabərdir. Paralelogramın sahəsi 96 bölü 2, yəni 48. Demək ki, AYB üçbucağın sahəsini 48 tapdı. Misal deyir ki, YS parçası DY'den iki dəfə böyükdür. Məsələn, bura 2A'dır, bura da A'dır. Paralelogramın qarşı tərəflər bərabər olduğuna görə burada nə olacaqdır? 3 olacaq. A, D, Y, B trapesi olduğuna görə, bilirsiniz ki, trapesin qarşı tərəflər paraleldir. Və burada daxili çapa bucaqlara görə söyləyə bilərik ki, üç bucaq A, F, B oxşardır üç bucaq D, F, Y'ye. O zaman oxşarı və misal nəyə bərabər diqqətlə baxsaq, 3A'nın A'ya nisbət, yəni 3. Mən də bura alfaları yaxşı hissəsiz yazarım. Alfa burada yazıram alfa. Bura beta yazıram, qarşı bucaqları yə burada beta. Bura gamma yazıram, yenə çarpı bucağı burada gamma. Oxşarı və misal 3-ə bərabər olduğuna görə, o zaman AF'in de FY'ye nisbəti, AF'in de FY'ye nisbəti nəyə bərabərdir? 3-ə bərabərdir. Yəni məsələn, bura 3x, bura nədir x-dir? Eyni qayda ilə BF-in də DF-ə nisbəti 3-ə bərabərdir. Yəni, məsələn, bura 3 ibriqdir, bura deyirdir. Düzdür, buradan istifadə eləməyəcəm mən. Mən AYB üç bucağına lazımdır mənə. Ona görə 3 ibriqi pozuram. AYB üç bucağına diqqət eləsəz, AYB üç bucağının sahəsi gördüyünüz kimi 48 tapdıq. BF parçasına baxın. BF parçası qarşı tərəfi 3x-i x-ə bölür. O zaman sahələr də bölündüyü hissələrlə mütənasib olacağına görə bura 3S, bura S yaza bilərik. O zaman 4S bərabərdir. AYB üç bucağının sahəsi 1,8-i görürsünüz. Onda S-imiz nə olacaqdır? 12. Baxın, bura oldu 12. Bura oldu nə? 36. Misal bizə FYB-nin sahəsini soruşur. Cavabımız oldu 12. Növbəti bir misala baxalım. Yenə deyir, ABCD bir paralelogramdır. Birinci ve ikinci grupa gelen uşaqlar için maraqlı bir sual dersinde, yani onlara düşme ihtimalları var olan suallardandır bunlar. B'yi A'yı 3 misildir. B'yi A'yı 3 misildir. Bura 3A'dır. Burada nedir? A'dır. Onda karşı değerlerine beraber olacak 4. Gördüğünüz ki burada qum saatı var veya da ki biz bunlara okşar üst bıçaklar deyirdik. Çünkü D'si neye beraber paraleldir? A'yı paraleldir. Okşarı emsal neye beraberdir? 4A'nın A'ya nisbət. Mən tabi bucaqları yazmıram. Başqa sözlə, SF'in de FA'ya nisbəti 4'e bərabərdir. Yəni, məsələn, bura 4x yazsam, bura olacaq x. Eyni qayda ilə DF'in de FA'ya nisbəti 4'e bərabərdir. DF'in de FA'ya nisbəti 4'e bərabərdir. Məsələn, bura 4y yazsam, bura da olacaq y. Məsələnin əsas mahiyyətində bax budur, misal həll etmək üçün. Nədir o qayda? Üç bucaqda təpədən ixtiyar bir parça çəkəndə qarşı tərəf hansı hissələrə bölünürsə, sahələr də həmin
hissələrlə mütənasibdir. Yəni S1-in S2-yə nisbəti M-in N-ə nisbətinə bərabər. Məsələn bura 2-dir, bura 5 isə, onda bunun sayəsində biz tez bir zamanda 2S, burada 5S yaza bilərik mütənasibliyi görə. O zaman həmin qaydanı tətbiq eləsəm bura. Baxın A, D, Y üçbucağında, A, D, Y üçbucağında. Üstdən gedirəm ki, həmin üçbucağı təzədən görəyim. AF təpədən çəkilən ixtiyari parça olduğuna görə qarşı tərəfi gördüyünüz kimi 4Y-Y-ə bölüb. O zaman bura S yazsam, onda bura nədir? 4S-dir. Eyni qayda ilə indi isə ADF üçbucağına baxırsınız. AD, daha doğrusu C üçbucağına baxalım. ADF üçbucağında DF təpədən çəkilən ixtiyari parçadır. Qarşı tərəfi X və 4X-ə bölüb gördüyünüz kimi. O zaman bu sahədən 4 dəfə böyük olacaq. 4x, x-dən 4 dəfə böyük olduğuna görə DFC-nin sayəsi də ADF-in sayəsinin 4 dəfə böyükdür. Onda bura neçə S olacaq? 16S. Bilirsiniz ki, paralelogramın diaqonalı şəklibsə, paralelogramın sayəsi iki bərabər sahəyə bölünür. Yəni paralelogram kamuri üçbucaqlara bölünür. O zaman deyə bilərik ki, ADC üçbucağının sayəsi bərabərdir ABC üçbucağının sayəsi. ADC üçbucağının sayəsi gördüyünüz kimi 20S-dir. ABC üçbucağının sayısı S1 38-dən. Buradan S'imiz ne olacaktır? 2. Misal bizden paralelogramın sayısını istedir. Paralelogramın sayısı da gördüğünüz kimi 20S. Burada 20S'dir yani. Yani 40S'dir paralelogramın sayısı. S'i de 2 taptığımıza göre cevabımız ne edilecek ses? Doğru cevabımız oldu. B bendi. Nöbeti videolarda görüşürüz.